Salamu alekum əziz kanal izləciləri. Bu gün yeni yaşamalda satışa çıxmış möhtəşəm, heyranedici bir mənzilə sizi tanış eləyəcəm. Yəni bizdən super təmirli, belə samballı mənzilə son ça müştərilərimiz mütləq bu evi, bu mənzili sonuna kimi videoda izləsinlər. Elə bir mənzildir ki, öz sahibi tərəfindən zövqlə, tam istəyinə uyğun olaraq təmir olunub, ən bahalı, keyfiyyətli materiallarla yığılıb, mükəmməl bir mənzildir. Yerləşdiyi yer və bina da elə bir binadır ki, elə bir yerdə ki, Ən keyfiyyətli binada, ən gözəl yerdə yerləşir. Bura mənzilimizin giriş hissəsidir. İstəyirəm mənzilin yerləşdiyi yer haqqında sizə məlumat verim. Mənzilimiz Yeni Əsəmalda Əsəd Əhmədov küçəsində 38 nömrəli qəşləmənin düz yanında, Vital klinikanın yaxınlığında yerləşir. 2-dən 3-ə düzəlib, amma radon üç otaqdan fərqi yoxdur. Bütün pəncərə və mətbəxlə, üz-üzərin bütün otaqlarına və mətbəxinə pəncərə düşüb. 90 kvadratmetrdir. Bura mənzilimizin giriş hissəsidir, gördüyünüz kimi də yəni, qaplarına, bəzəylərə və s.ə. baxın. Mənzildə bəzi şeylər də qalacaq, bu zəmində veriləcək, amma belə əşyası satılır. Daxili olan kimi sağda bizi garderob, yəni kladovka kimi nəzərdə tutub buranı düzəldib, hər bir şeyi qurup içərisinə gördünüz kimi, bu gördünüz granit olan bütün hamısı istip oldu. Gördünüz bu hissə mənzilimizin ilk, yəni kladovkasıdır. Gözəl mənzildə həqiqətən sonda kimi mənzil izlədiyim, möhtəşəm zalı, mətbəx və səri var. Yəni bütün bir dən işıqlarından, bəzəylərinə və səriə baxın, hamısını özü üçün eləyib. Qardaş 2 aydır mənzilə daxil olub. Bu mənzili alan elə belə sıfırdan mənzil almış, almış kimidir. Yaşanmış mənzil demək olmaz buna. Bura mənzilimizin sanitar qovşağı və hamamıdır. Bura da istipoldur. Evin istiliyi sistemi kombidir. andar tam təmiridir. Bütün aksessuallar qoyulub. Super sanitary boşşağı var. Sanitar qovşağı ilə hamamı bir yerdədir. Binası çox keyfiyyətli binadır. Yəni, bu bina tək tük daha doğrusu yeniyəsamalda tək keyfiyyətli bina varsa, birdə bu binadır. Keyfiyyətli liftləri və sarray, dayanacağı, parkinqi, hər şey. Keçə istəyirəm mənzilimizin zallına. Gördünüz bu mənzilimizin səhnədə veriləcək. Bu güzgü iləcə, başqələ mənzil üzərində qalacaq. Bura mənzilimizin zalıdır. Bir də əzizlərimiz, mənzilin zalına baxın, necə gözəldir. Yenə deyirəm, özü üçün düzəldi. Həqiqətən qardaş puluna israf israf deyirəm, qənaət eləməyib. Yəni tək keyfiyyətli bir mənzil alsın deyə çox pul xərcləyərək gözəl bir mənzilə sətir gətirib. Baxın bir də nə bu işıqların yanıb sönməyi telefonlandı. Ya yəni, normalda işıqlar belə yanıb sönmür, bunu biləsiz əziz izləyicilərimiz. Bir dəqiqə deyirəm. Mənzilimiz Yeni Yasamalda, Əsəd Əhmədov küçəsində 308 nömrəli məskənin düz yanında yerləşir, Vital klinikanın yaxınlığında. 77 nömrəli, 211 nömrəli avtobusun dayanacağına 60 saniyəyə çata bilərsiniz ayağınızla. Elə bir yerdə yerləşir. 2 dantlıca düzəlmədi. 12 mərtəbəli binanın 9-cu mərtəbəsindədir. Sənədi kupçadır. Şahədləri tam alqı-satqı hazırdır. 2 dənə gözəl eyvanı var. Mənzilin bütün yerləşdiyi yeri ətrafı çəkəcəm çünki mənzilin bütün, yəni məlumatlarını aydın şəkildə görməyinizi istəyirəm. Əziz izləyicilərimiz, gördünüz kimi bura mənzilimizin məhləsidir. Bura qətiyan maşın və üzr istəyirəm kənar şəxslər buraxılmır. Yəni uşaqlara görə, ailələrə görə gördünüz bu hissə mənzilimizin həyətidir. Orda steykası da var, altda qarajı da var. Bu hissə məktəbdir. Burada bağçasımaq fikirləri də var. Elə bir yerdə yerləşir ki, möhtəşəm bir yerdir. Mənzərəsi də superdir, aşağısı yaşıllıqdır. Binanı da görürsüz, necə keyfiyyətli bir binadır. Krossunda qoyublar, konsinerləri qoyublar, hər bir şərait qurup, qardaş. Yəni evə gir yaşı, hazır vəziyyətdə bir evdir. Ev əşyası satılır, bir daha gedirəm, amma bəzi, bəzi şeyləri qoymaq fikri var evdə. Evin hansıçı razı verinə yığılıb dan yenidirəm. İşıqların qoyulmağı falan hamısı super düzəldib. 2dən 3ə düzəlib. Bütün otaqlarım, mətbəxim, pəncərəsi var. Bir daha qed eləyirəm. Bir də buranın qapısını bağlayım. Keçək digər otaqlarımıza. 2dən 3ə düzəlib 90 kvadratmetrdir. Kubçasında 82 kvadratmetr yazıb. Çünki özünüz -öz bilirsiz, yəni MTK balkonları və s. çıxaraq kubçanı təhlil verir. Balkonlara 8 kvadrat çıxılıb. İstirəm mənzilimizin otaqlarla sizi təqdim edim. 18 kvadratı yaxın, 18-20 kvadratı yaxın. Yataq otağı var, valideyn yataq otağı. Buranın da pəncərəsi var, birbaşa günəş düşən. Yəni gördüyünüz kimi təmir göz qabağındadır. Keçək digər otaqlarına əzizləyicilərimiz. Bir dəqiqə də, daha ətraflı baxım. Bir də qeyd edirəm, Yeni Yasamalda 308 nömrəli məktəbin düz yanında yerləşir. Möhtəşəm bir mənzildir, həqiqətən super təmir elayıb, özü üçün düzəldilib. Mənzilimizin ikinci qiymətini qeyd etmək istəyirəm, əzizləyicilərimiz. Əzlə, Mənzilimizin ilkin qiyməti 130.000 manatdır. 130.000 manat. Yəni bu iki dəmsə düzəlmə kimi də sayılmır, çünki Baldnoydan heç bir fərqi fərq yoxdur. Qanun 3 otaqdır elə birdir. Buradan da eyvana çıxışı var, əziz izləcilərimiz. Bəyəq çıxdığım eyvandır. Gördüyünüz kimi. Super evdə həqiqətən ilkin qiyməti 130.000 manatdır, 90 kvadratmetrdir. Çox həddindən artıq keyfiyyətli bir binada yerləşir. Keçə mənzilimizin mətbəxini də sizə göstərim. Keçə mənzilimizin mətbəxini də sizə göstərim. Mühtəşəm bir mətbəxi var. Bir dənə gözəl mətbəx mebeli yığılıb. Üstü mərmər. -mər, yəni bu hissələr hamısı keyfiyyətlidir. Bunlar gördüyünüz hər şey qalacaq, hal linkdən başqa. Yəni bura olduqca yəni geniş bir mətbəxdir. Yəni xanımlar tam rahat burda hərəkət edə bilər, yeməklər bişirə bilər və s. Gördüyünüz kimi işıqlıdır. Günəş də birbaşa mətbəxə düşür. Burdan da eyvana çıxışı var, pəncərəsi var. Əziz izləcilərimiz Bir də qeyd edirəm. Mənzilimiz çox keyfiyyətli binada, çox gözəl yerə yerləşir və mənzilin yəyəsi sahibi sırf özü üçün təmir elətdirib. 2 aydır mənzildə daxil olub, demək olar ki, yaşaşı olmayıb. 2 aydır mənzildə daxil olsa da vur-tut, yəni bir 10 dəfə gəlib getməyib evə. 0-dan ev istəyənlər üçün ideal bir mənzildir, həqiqətən. Bir daha qeyd edirəm. 130.000 manatdır ilkin qiyməti. 90 kvadratmetrdir. 2-dən 3-ə düzəlmədir. Radon 3 otaq kimi bütün otaqlarına, mətbəxininə və s. pəncərə düşüb. 12 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. İçin qiyməti 130.000 manatdır. Tamafondu, lifti, binada yerləşdiyi mərzul haqqında ehtiyac yoxdur bir şey deməyə. Göründüdə hər şey göz qabağındadır. Mənzilimiz haqqında ciddi fikri, real fikri olan şəxslər zəhmət olmasa qeyd etdiyim nömrələrlə əlaqə saxlasınlar. Mənzilimizin qiymətindən də çox cüzi, yəni simvolik endirim nəzərə tutulub. Xahiş edirəm 10.000, 15.000, 20.000 endirim eləməyə nəzər tutanlar yığımasınlar. Çox xahiş edirəm belə mənzilə bu qiymət çox münasib bir qiymətdir. Bir daha qeyd edirəm, ciddi, real fikri olanlar qeyd etdiyim nömrələrlə əlaqə saxlasınlar bizi izlədiyiniz üçün təşəkkür edirəm